bütün xəstəliklərin dərmanını təbiətin özündə axtarmaq lazımdır. Təbii otlar, bitkilər əslində bir çox xəstəliklərin əlacıdır. Dünyada ən çox yayılan faydalı bitkilərdən biri də çoban yastığı çiçəyidir. Qurudulmuş çoban yastığı çiçəklərindən hazırlanan çay olduqca məşhur içidir. Həm daxili orqanlara, həm də dərinin gözəlləşməsinə xidmət edir. Çoban yastığı çayı yuxusuzluq problemini aradan qaldırır, streslə mübarizə aparır, xərçəngin qarşısını alır. Tərkibindəki antioksidant apigen maddəsi sayəsində döş xərçəngi, prostat və digər bəlaların yaranmasından qoruyur. Bundan başqa çoban yastığı çayı iltihabı azaldır, saçlara canlılıq və gözəllik bəxş edir. Hətta şəkər xəstələri üçün əvəzsiz içki dərman sayılır. Belə ki, qan şəkərini və insulinin miqdarını stabil saxlayır. Amma unutmayın ki, hamilə qadınlara bu çaydan çox içmək olmaz. Çünki bətnindəki körpənin tərəf olmasına gətirib çıxarda bilər.